Həm də salam dostlar, çoxdan da video atamırıq, nə edirik? Çünki dərslərimizdən əlaqəli, sonra atamın işləri ilə ona görə də video çəkəmirik. Artıq üzü videolar çəkəcəyik, evdə çəkəcəyik, çöldə çəkəcəyik. Buna görə də like atmağı və kanalımıza abunə olmağı unutmayın. İndi sizlərlə birlikdə Bigrosdan aldığımız abur-cuburları deməyəcəyik. Bunlardan mən biraz almışdım, bunları biraz belə açıb tanına baxmışam, bitirdi. Gələn dəfə daha çox videolar çəkəcəyik. İndi isə bu 3 məhsulu göstərəcəyik. Dostlar, indi belə bir abur-cuburumuzu takıyıq, cips. Bu, acı, biberli və limonla qarışdırılmışdır. Mən bunu əvvəlcədən açdım. Çox acı bir şeydir, ona görə dadına baxamayacaq. Amma sizə görünüşü necədir, ona göstərəcəm. Baxın dostlar, belə bir şeydir. Çox acı bir şeydir bu. Ona görə mən bunu yeməyəcəm. İndi isə Amerikada ünlü bir youtuber Mr. Beast bunun kanalının öz şokoladlarının, öz şokolad üretimlerine kadar çoxlu şokoladlar var. İndi bunlardan misalları bir tanesini almışıq. Gələn dəfə belki daha çoxunu ala bilərik. Bu partiyan düyürüdür. Dadına indi baxacaq. Açıl böyle deyəsən. Dostlar, indi dostlar, biraz dostlar, indi görünüşünü göstərəcəm. Dostlar, görünüşü belə bir şeydir. Dalı da belə kündüklər var, dadlı şey oxşuyur. Belə göstərdiyim kimi belə bir şeydir. İndi qırıb dadına baxacaq. İçi nədir? İçi partiyan düyülüdür. İçi partiyan düyülüdür, amma dadlı şeydir amma. Dadlı da dadlı şeydir, amma ala bilərsiniz. Tavsiyə edərəm bunu sizə. Dadlı, indi bura qoyuram, indi başı abur-cuburumuz var. Dostlar, indi belə bir abur-cuburumuz var. Oreonun içi kremalıdır, üstü şokoladlıdır. Sonra bu içi kremalı belə dadlı bir şey oxşuyur. İndi bunu da baxaq. Dostlar, belə bir şeydir. İndi bir dənə dişləyib baxacaq. Dostlar, içi belədir. Kremalı belə yumuşaq bir şeydir, amma dadlıdır. Görünüşü belədir. İçi də dadlıdır. İstəyirsinizsə, videonun yavaşdan sonuna gələk. Daha çox əgər abur-cubur videoları, çöldə belə gəzinti, yemək videoları istəyirsinizsə, kanalımıza abunə olmayı və like atmayı unutmayın. Gələn dəfə də bəlkə Bigrosdan daha çox bir çeşid abur-cuburlar alacaq, sonra belə şokoladlar, cürbəcür şeylər alıb, bunları sizin qarşınıza təqdim edəcək. İndi sağ olun, yaxşı olun. Sağ olun.